mə istəyən hər kəsə salam. Bugünkü videomuz 9-cu sinif şagirdlərinə aiddir. Artıq 9-ların imtahanına az bir müddət qalıbdı və bu müddəti olduqca səmərəli keçirmək lazımdır ki, imtahanda istədiyimiz kimi yaxşı nəticələr əldə edə bilək. Bu gün sizinlə Abitren jurnalının 2023-cü il buraxılışının 9-cu siniflər üçün nəzərdə tutulmuş imtahan tipli test tapşırığı nümunələrinə baxacağıq. Amma əvvəlcə biz qrammatikaya aid olan sualları birlikdə istifadə edəcək. Dinləmə və oxu mətninə aid olan tapşırıqları isə növbəti videolarımızda istifadə edəcək. Gəlin başlayaq ilk qrammatik sualdan, 7-ci sualdan. Choose the correct tense form. Tense form, yəni doğru zamanı istəyir bizdən. Zamanlar bütün imtahanlara düşəcək olan mövzulardandır. My mother me while I chess. Burada bizə kömək edən söz whiledır. Əgər cümlənizdə while varsa, while-dan sonra, yəni bax bu hissədə biz davam edici zaman istifadə etməliyik. Variantlara baxırıq. Yalnız E və C variantlarında ikinci tərəf davam edicidir. Davam edici zaman olduğunu necə bilərik? To be felinin formaları və üstəgəl fel ing, yəni felin sonuna ing şəkilçisi artırılmış forma olmalıdır. E variantında cold was playing İkinci variantında isə have called was playing. E, Burdan əgər e, düzgün cavabı seçə bilmirsinizsə, yəni cümləni tərcümə edərək tapa bilmirsinizsə və yaxud qrammatik qaydaları bilmirsinizsə, siz ya zamanları uzlaşdıra bilərsiniz, ya da ki, while-ın qaydasını bilməlisiniz. Yəni bu testi işləməyin 2 yolu var. Zamanları necə uzlaşdırırıq? Əgər ikinci tərəfdə biz was playing istətməliyiksə, deməli was playing was keçmiş zamandır. Deməli, birinci tərəfdə də keçmiş zaman istətməliyik iki zamanla uzlaşsın. Have isə indiki zaman olduğuna görə uzlaşma pozulubdur. Ona görə C variantı yanlış cavabdır. Doğru cavab E variantıdır. Ya da qaydanı bilməlisiniz. While-dan sonra davam edici zaman işlənir. While-dan əvvəl isə həm davam edici zaman, həm də keçmiş sadə zaman, yəni sadə zaman işlənə bilər. 7-ci sualda cavab oldu E variantı. My mother called me while I was playing chess. Mən şahmat oynayarkən anam məni çağırdı. Növbəti 8-ci suala baxırıq. 8-ci sualda choose the correct variant, yəni doğru variantı istəyir. Variantlara baxdıqda görürük ki, mövzu quantifiers, yəni kəmiyyət bildirən sözlər mövzusudur. Cümlələri heç oxumağımıza ehtiyac yoxdur. Sadəcə nöqtələrdən sonra gələn sözə baxırıq ki, bu da time sözüdür. Time sözünü əvvəlki videolarda qeyd etmişik, iki məna ifadə edir. Həm vaxt deməkdir, həm dəfə deməkdir. Vaxt mənasında sayılmır, amma dəfə mənasında sayılır və cəmdə işlər malədə. Yəni əgər time sözünün sonunda s şəkilçisi yoxdursa, deməli vaxt deməkdir və sayıla bilməyən isimdir. Sayıla bilməyən isimlərin də qarşısında biz many işlədə bilmirik, few və a few işlədə bilmirik. A və e variantları qalır, much və very little. Bunların hər ikisi sayıla bilməyən isimlərlə işlənir. Bəs buradan işin içindən çıxmaq üçün nə edirik? Cümləni tərcümə edirik. And teach advice me to spend time on my English in order to pass may exam. Yəni imtahanlardan keçə bilməyim üçün e, ingilis dili müəllimim mənə məsləhət gördü ki, mən daha çox vaxt keçirdim ingiliscə üzərində. Yəni A variantı tərcümə baxımından uyğun gəlir. Little isə az deməkdir. Tərcümə cəhətdən uyğun gəlmir. 9-cu sualla baxırıq. 9-cu sualda e, yenə correct variant, yəni doğru variantı istəyir. A rainbow is actual round like a circle the bottom part is hidden on the ground deməli göy qurşağı əslində forma cəhətdən dairəvidir, yumurudur amma aşağı hissəsi torpağın altında gizlənib, torpaqda gizlənib. Deməli biz burada bağlayıcı istətməliyik və tərcümədən də gördük ki, burada amma ancaq bağlayıcısı uyğun gəlir, yəni D variantı doğru cavabdır. Bağlayıcılar əgər qoşa bağlayıcılar deyillərsə, yəni ayda nor neither nor not only but also boss anti tipli bağlayıcılar değilsə, bu zaman biz bağlayıcı testlərini tərcümə ilə tapa bilərik. Yəni daha çox tərcümə bizim köməyimizə çatır. 10-cu suala baxırıq. To the correct variant, doğru variantı seçmək lazımdır. I was very surprised and visit Paris. Gördüyünüz kimi mövzu söz önü mövzusudur. Söz önü mövzusunu işləyə bilmək üçün yalnız və yalnız sözünlə işlənən feilləri və bu feillərin hansı sözönləri ilə işlənməsini əzbər bilmək lazımdır. Deməli, əziz şagirdlər, surprise feili görürsünüzsə, surprise özündən sonra at sözünü tələb eləyir. Yəni C variantı, D variantı yanlış cavabdır. 2-ci tərəfdə isə visit sözünü görürük. Visit sözü əgər feildirsə, yəni ə, baş çəkmək, səfər etmək kimi tərcümə olunursa, özündən sonra sözünü tələb etmir. Yox, əgər isimdirsə, yəni səfər, səyahət kimi tərcümə olunursa, mütləq özündən sonra fel tələb eləyir. Yəni to ə, daha doğrusu sözönü tələb eləyir. To sözönünü tələb eləyir. Bəs biz necə bilək ki, ə, visit sözü feildir yoxsa isimdir. Bunu da bilmək çox rahatdır. Əgər vizitdən əvvəl yiyəlik halda olan bir isim və ya xod yiyəlik e, əvəzliyi varsa, deməli vizit isimdir. Yəni burada tərcümə edirik Annanın səfəri. Deməli vizit burada isimdir və isimdirsə özündən sonra mütləq to ədədi işlənməlidir. Doğru cavab oldu. B variantı. Surprise at Ann's visit to Paris. Men Annanın Parisə səfərinə çox təəccübləndi. 11-ci suala baxırıq. Which the correct variant? A, variantlara baxdıqda görürük ki, mübtəda xəbər uzlaşmasıdır. Mübtəda xəbər uzlaşmasını artıq dəfələrlə buna testlər işləmişik. A Book of Short Stories. Gördüyünüz kimi bu hissədədir mübtəda. Bəzi şagirdlər mübtədanı tapmaqda çətinlik çəkirlər. Əgər birləşməniz oqlu birləşmədirsə, yəni Of varsa birləşmədə mübtəda ofdan əvvəl gələn sözdür. Yəni e book sözü mübtədadır. Yox əgər of olmasa, ə, bəzi birləşmələr var ki, orada of işləmir. Bu zaman sonda gələn sözü, sonuncu komponenti mübtəda olaraq götürülürük. Of varsa birinci komponenti mübtəda olaraq götürülürük. Birinci komponent yəni e book sözü də təkdə oldu ona görə. Deməli biz bura tək xəbər yerləşdirməliyik. Ya is olacaq, ya was olacaq, daha doğrusu həm is olacaq, həm was olacaq, həm də will be olacaqdır. Will be immətlə tək və cəm mübtədələrlə uzlaşan bir xəbərdir. Yəni 1, 3 və 4 cavabı doğru cavabdır. 12-ci suala baxırıq. Makeup sentence, yəni cümlə düzəltmə, cümlələri düzgün formada düzəltmək lazımdır. Bunu da bir neçə yollarla artıq əvvəlki videolarda demişik. Gəlin indi mübtəda xəbər və tamamlıq ardıcıllığını birləşdirməklə cümlələni düzəldək. Deməli, əvvəlcə biz mübtədanı tapmalıyıq. Bunun üçün bütün sözləri oxumaq lazımdır. To respect told various teenagers cultures are. Mübtəda adətən isim olur və əvəzlik olur, şəxs əvəzlikləri olur ki, bunlar mübtəda funksiyasında işlənə bilsin. Burada bizim artikalla işlənən ismimiz də teenagers sözü cümlənin mübtədası ola bilər. Cümləni də teenagers ilə başlasaq, ardınca xəbər alməlidir. Xəbər, e, deməli, e, to'd da ola bilər, are də ola bilər. Sadəcə artıq mən sözləri oxuyanda cümlənin nə demək istədiyini e, başa düşürəm. E, siz də əgər belə testləri çox istəsəz, siz də sözlərə baxdıqda artıq orada bizə nəyi demək istəyir, onu bilə bilərik. Və teenagers daha sonra xəbər are, e, to'd, are to'd. Gördüyünüz kimi, e, məçhul növ olduğuna görə yanaşı götürülür, bir yerdə götürülür. Amma e, hər ikisi ayrı-ayrılıqda yazılanda hər ikisi xəbər bənzidir. Yəni hər kəsin xəbər kimi görmək mümkündür. And uh, teenagers are taught to respect various cultures. The teenagers are taught to respect uh, various cultures. Yəni yeniyetmələrə müxtəlif mədəniyyətlərə hörmət etmək öyrənilir. A variantı doğru cavabdır. 12-ci suala baxırıq. Change the sentence into the passive. Cümləni məchulə çevirməliyik. Məchulə çevirmək üçün əvvəlcə cümlənin tamamlığını tapmalıyıq. Tamamlıq who he-yə sözüdür. Daha sonra xəbərə baxmalıyıq. Katlı xəbərimiz sadəcə kat jail mübtədası ilə üçüncü şəxsin tək mübtədası ilə yan-yana işlənibdi deyə. Biz görürük ki, burdakı kat keçmiş zamandadır. Yəni kat feili ilə bir feldir ki, indiki zamanda da eynidir, keçmiş zamanda da eynidir cut, cut, cut bilirsiniz kimi üç formada da eyni olaraq qalan bir feildir. Sadəcə bu tip testlərdə şagirdlər müəyyənləşdirə bilmirlər ki, cut indi burada indiki zamanda dır, yoxsa keçmiş zamanda dır. Bunu da müəyyənləşdirmək çox asandır. Əgər mübtəda namız üçüncü şəxsin tək idirsə, yəni bir adamdan söhbət gedirsə mübtədadada və cut, cost, put, let kimi feillər, yəni bütün formaları eyni olan feillərin sonunda -şəkildəsi yoxdursa, deməli bu fel keçmiş zamanda dır. Jane cut her hair very short cümləsi keçmiş zamandadır. Keçmiş zamanında məhful növünü necə düzəldirik? Was və ilə düzəldirik. Yəni her yə sözü her yə tamamlığını keçirdirik mübtəda funksiyasına, yəni cümlənin əvvəlinə keçirdirik. Daha sonra da was cut o da olaraq da xəbərimiz gəlməlidir. A variantında is cut indiki zamandadır. Yanlışdır. B variantında da is cut yazılıbdır. Yanlışdır. C variantında was ilə bin heç vaxt işlənmir deyə yanlış cavabdır. D variantı da həmçinin onun kimi bin işlənmir deyə yanlışdır. E variantı doğru cavabdır. Jane's hair was cut very short. Jane'in saçı çox qısa kəsilibdir. 14-cü suala baxırıq. Yenə true və correct variant, yəni doğru variantı seçdirir. Variantlara baxdıqda görürük ki, cümlə nida cümləsidir. Nida cümləsi iki sözlə başlaya bilər. Ya what ilə başlamalıdır, ya da how ilə başlamalıdır. Əgər what ilə başlayıbsa, isim sayıla bilən tək isimdirsə qarşısında artiklını mütləq istifadə etməliyik. Cəm isimdirsə artikl olmur. Əgər how ilə başlayırıqsa, how-dan sonra birbaşa sonra biz artikl istifadə etmirik, amma cümlənin ortasında z artiklından istifadə edərik bilərik ismin qarşısında Gəldiyində variantlara baxaq. How soft the tomatoes are. Bəli, bir doğru cavabdır. How-dan sonra mütləq sifət və ya zərf gəlməlidir və daha sonra da artiklla və yaxud hər hansı bir təyin edici sözlə işlənən bir isim gəlməlidir. İkinci də what soft the tomatoes are. Xeyr, bu yanlış cavabdır. Çünki what-la başlayan nida cümlələrində biz the artiklından istifadə edə bilmərik. Üçdə how soft are tomatoes? Bu da yanlışdır. Çünki nida cümləsinin sonu xəbərlə bitməlidir. Yəni How soft the tomatoes are olmalı idi. Yəni ar cümlənin sonuna keçməli idi. Tomatoes-unda əvvəl əvvəlində the article işlənməli idi. 3 də yanlışdır. 4-də isə what soft tomatoes they are doğru cavabdır. What-dan sonra sifət və ismin birləşməsi gəlibdi. Cümlənin də sonunda mübtəda xəbər ardıcıllığı gözlənilibdi. 14-də cavab oldu 14, yəni A variantı. 15-ci suala keçid edirik. 15-ci sualda yenə choose the correct variant, doğru variantı seçməyimizi istəyir bizdən. Sifət mövzusudur, fikir verirsinizsə. Sifətin dərəcələri mövzusudur. Your presentation was the best. Nə gəlin variantlara baxaq. A variantında a little better than. Bildiyimiz kimi zən varsa cümlədə müqayisə dərəcə işlənməlidir. Müqayisə dərəcə better doğrudur və müqayisə dərəcəni də göstəriciləri kimi a little istifadə bilirik. Bəli, A variantı elə doğru cavabdır. B variantında so good as, so as yox, as as var. Əgər so istifadə etmək lazımdırsa, o zaman not so as işlənməlidir. B variantı yanlışdır. C variantında better enough than. Enough sözü bildiyimiz kimi adi dərəcə ilə işlənir. Ona görə betterin burada istifadə də bilmirik, C də yanlışdır. D variantında a little more betədən burada həm betədən istifadə olunub, həm modern istifadə olunub. Yəni bir sözü ikiqat müqayisə dərəcəsi etmək deyə yanlış cavabdır. E-də isə as əz as-ın arasında adi dərəcə işlənməli idi. As good as olsaydı doğru cavab olardı. Cavab oldu? 15-də cavab oldu. A variantı Your presentation was a little better than the others. Sənin təqdimatın digərlərinkindən bir az daha yaxşı idi. Növbəti 16-cı sualla baxırıq. Choose the correct variant yenə doğru variantı istəyir. She doesn't listen to what I say and it is so. O mənim nə dediyimə qulaq asmır və bu çox ə necədir? Onu tamamlamalıyıq. Sondan sonra bildiyimiz kimi sifət gəlir. Bu tip testlərdə yalnız sözlərin tərcüməsini bilmək lazım deyil, cümlələri tərcümə edə bilmək lazımdır ki, tələb olunan sözü düzgün formada tapıb yaza bilək. O mənim nə dediyimə qulaq asmadı və bu çox inspiring ilhamverici, xeyir, good yaxşı, delightful xoş, frustrating zəhlə tökən, beneficial isə faydalı deməkdir. Gördüyünüz kimi bütün sözlər müsbət məna ifadə edən sözlərdir. Frustrating isə mənfi mənalı bir sözdür. Yəni bu çox zəhlə tökəndir kimi tərcümə edirik. 17-ci sualda choose the correct variant, doğru variantı seçməliyik yenə. Doğru sual sözünü seçməliyik. Have these channels gained popularity? Bu kanallar məşhurluq qazandılar. Bu kanallar deməli nə üçün məşhurluq qazandılar? When uyğun gəlmir. Nə zaman qazandılar? Xeyr. Daha sonra what uyğun gəlmir. Daha doğrusu when-in tərcüməsi uyğun gəlir. İndi fikirləşə bilərsiniz, nə zaman məşğulluq qazandılar deyə bilərik. Amma burada qrammatik bir səhlilik var. Yəni when-dən sonra bilisə heç vaxt have key-int şədə bilmərik. Yəni verəndən sonra heç vaxt bitmiş zaman işlədə bilmərik. Ona görə 2 də yanlışdır. What have these channels? Xeyr, what-dan sonra isim gəlməlidir. Which də uyğun gəlmir. Which də özündən sonra isim tələb eləyir. How long doğru cavabdır. Nə qədər müddətə bu kanal məşhurluq qazandı? 1 və 5 A variantı doğru cavabdır. Növbəti 18-ci suala baxırıq. 18-ci sualda railway notice passengers cross the line by the footbridge. Cümləni tərcümə etmərik, gəlin variantlara baxaq. A variantında has to yazılıbdı. Has to bildiyimiz kimi üçüncü şəxsin təki ilə işləndiyinə görə passengers sözü ilə uyğun gəlmir. Yəni passengers have to olmalı idi. B variantında have-dan sonra to işlənməyib deyə yanlışdır. C variantı doğru cavab ola bilər. Mask cross the line by the footbridge. Y-də D-də isə will able, will be able to işlənməlidir. Nə be-si yoxdur, nə to-su yoxdur. Y-də də will be able to olmalı idi ki, doğru cavabı ə, doğru cavab çıxsın. 18-ci sualda cavab oldu C variantı. Növbəti 19-cu sualla keçid edirik. Choose the correct variant. There was no way of out of building except by down a rope. Gördüyünüz kimi nöqtələrdən əvvəl gələn sözlər biri ofdu, biri by-dır. Hər ikisi söz önüdür. Əziz şagidlər, əgər söz önündən sonra fel işlətməlisinizsə, bilin ki, bu mütləq gerund olmalıdır. Gerund da necə düzəlir? Yəqin ki, hər biriniz bilirsiniz, -ing şəkilçisi ilə düzəlir. Söz önündən sonra əgər fel gəlməlidirsə, Bu c yerdə olmalıdır. Yəni getting back climbing də variantı uyğun gəlir, doğru cavabdır. Növbəti 20-ci suala keçid edirik. Choose the correct sentence with the noun in the possessive case. Yəni ismin adlı halında olan e, isim işlənən cümlələri düzgün müəyyənləşdirin. Jones drawings are really beautiful. Burada John apostrofi artırılıbdır, amma John burada familiya deyil, adam adıdır deyə apostrof s artırılmalı idi. Bir yanlış cavabdır. 2. New generations ideas different from old ones ideas. New generations cəm dədir, apostrofla düzəlibdir. Bəli, yeni nəsillərin ideyaları. 2 doğru cavabdır. 3. Miss Jennifer's currently working on a new project. Burada deməli is working isin qısaldılmış formasıdır. is working davamlı zamanı düzəldir. 4-də isə last week's lecture keçən həftənin ə, məruzəsi, bu da doğru cavabdır. Last week-ə biz ə, s şəkilçisi, apostrof şəkilçisi artıra bilərik. Növbəti 21-ci suala keçid edirik. 21-ci sualda correct pronoun, yəni düzgün əvəzliyi seçməliyik. Will you lend your season ticket? Görəndiniz ki, burada lend feldir. Feldən sonra biz mütləq obyekt əvəzliyi işlətməliyik. Variantların hər biri obyekt əvəzliyidir. İkinci tərəfdə isə I want lend yenidən lend feili var və yenə obyekt əvəzliyi işlətməliyik, çünki feldən və söz önündən sonra obyekt əvəzlik gəlir. Buna görə də A variantında it, D variantında it yanlış cavabdır. 3 cavabımız qalır. Season ticket sözü burada təkdə olduğuna görə O zaman biz tək əvəzli məyəlləşdirməliyik burada. C variantında ikinci tərəfdə zəmf olduğuna görə yanlış cavabdır. Ümumiyyətlə əvəzlik cümlədəki isimlə uyğunlaşır, ismə görə müəyyən olunur. İsim təkdədirsə, əvəzliyi də ona uyğun olaraq təkə çevirmək lazımdır. Növbəti tərəfə baxırıq. Against the law burada gördüyünüz kimi U-dan sonra cümlə qutarıbdı, nöqtə qoyulubdu və yeni cümlə başlanıbdı. Yeni cümlənin də xəbəri yoxdur. Deməli biz ora xəbəri özümüz yerləşdirməliyik. It is against law olmalıdır. Yəni apostrof s olan B variantı doğru cavabdır. Növbəti 22-ci suala keçid edirik. 22-ci sual article mövzusudur. I have little money left. Let's have dinner in restaurant. Gəl restoranda yemək yeyək, mənim biraz pulum qalıbdı. Deməli, little-in qarşısında ya a little işlətməli ya da heçnə işlətməməli. Yəni D variantı yanlış cavabdır. Əgər a little money deyirsə, biraz pulum var. Little money deyirsə, demək olar ki, heç pulum yoxdur. Və burada yazılıb let's have dinner in restaurant. Gəl restoranda yemək yeyək. Restoranı əgər dəvət eləyirsə, deməli pul pulu var. Yəni a little money olacaqdır birinci tərəfdə. İkinci tərəfdə də restoran ismi article-la işlənməlidir. Bəli. A variantında en article restoranın qarşısında ola bilməz, çünki restoran sözü sait səslə başlamır. B variantında biz birinci səhvdə e article-ı istifadə etmədik deyəsəhvdir. C variantında da restoranın qarşısında article yoxdur deyəsəhvdir. E variantı doğru cavabdır. Hər ikisində e article olacaq. Gəl hər hansısa bir restoranda yemək yeyək. Grammatik sualları bitirdiy artıq əziz şagidlər. Əgər sizin də işləmək istədiyiniz hər hansı bir test varsa, başa düşmədiyiniz hər hansı bir mövzu varsa, bizə ə, yaza bilərsiniz şərhlər bölməsinə ki, biz də həmin sualları səsləndirək, həmin sualların üzərində işləyək. İmtahana qədər bol-bol çalışın. İmtahan artıq çox az bir müddət qalıbdı. Hər hansı bir təklifiniz, sualınız olarsa, şərhlər bölməsinə yazmağı unutmayın. Bütün 9-cu sinif şagidlərinə uğurlar və bol şans arzulayıram. Bütün əziz şagirdlər növbəti videolarda görüşənərik. Hələlik